Növbəti sualım sizin ərinizlə bağlıdır. Yəni sizin ərinizin peşəsinə bağlıdır. Bəli, buyurun. Hazırsa kilsə alaq. Bəli, mən hazıram. Da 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 da. Siz nə edirsiniz? Sən aparatura xarab olub, hələ bir ağzından yola verir. Rejissor buradan qulağıma deyir ki, aparatura xarab olub, ağzından yola verir. Ona görə. Növbəti sualımız belə Cəmil xanım, hazırsınız? Bəli, mən hazıram. 1957-ci ildə Marsa uçan Laika adlı it noyabrın neçəsi uçub? 3-ü, 5-i, 10-u, 15-i. Ədib bir şey edərdə çim dağıldı. Variant seçin elə belə. Mən bu sualın cavabını bilmirəm. Mənim yolda...